Amerika Birləşmiş Ştatlarında silah satışları 800% artımla inkişaf edərək ölkədə koronavirusun yayılmasının sosial ixtişaşlara səbəb olacağından narahatlıq doğurub. Koronavirus pandemiyası səbəbiylə bir çox ölkədə, xüsusən Avstraliyada tualet kağızı satışları zirvəyə qalxdığı halda, Amerika Birləşmiş Ştatlarında silah satışları isə son 2 həftədə ən pik həddinə çatıb. Koronavirus pandemiyasının sosial ixtişaşlara səbəb olacağını düşünən amerikalılar silah sursat yığmağa başlayıblar. Amerika Birləşmiş Ştatlarındakı bir çox silah dükkanı sahibləri satış artdığını söyləyərək baş verə biləcək iqtisadi böhranın ictimai asayişi pozacağından narahatlıqlarını ifadə ediblər.